Etibardır, mən bəyin, yəni xalasının həyat yoldaşıyam. Ona yazdığım bir kimsə qax şeyini həsr eləmək istəyirəm. Qınamasın məni obalar ellər. Yamacda lalələr, baxçada güllər. Qax meşələrində oxur bülbüllər, siz qaxı görməyə gəlin ay ellər. Qaxımın var bərəkətli bağları, arxasında böyük Qafqaz dağları. İyun, iyul ən safalı ayları, siz qaxı görməyə gəlin ay ellər. İlusunun yayı, süskənin suyu. Yayda bilinməzdir qonağın sayı. Qaxıma meh verən var kürmük çayı. Siz qaxı görməyə gəlin ayırlar. Bəyimiz Sadiq elə bil ki, mənim bacımın oğludur. Bacım cavan vaxt rəhmətə getdi. Bacım da bacımın həyat yoldaşıdır. Uşaqlar elə bil ki, üç uşaq yetim qaldılar. İki qardaş, bir bacı. Mən onlara elə bil ki, mənim anam baxıb böyüdübdür. Üçünü də, ikisini də əsgərə yola saldı. Əsgərdən gəldilər. Bəyin böyük xalasısınız da. Xalı olaraq nə verdiniz bəyə? Bəyin də hədiyə gətirmişəm buğçadır orada içəri. Gətirmişsiniz? Nə bilim, qoyublar da nəşə gəlir. Siz bilmirsiniz, içinə nə qoyublar? Bir şey nəşə qoyublar. Səbət gətirib, nə bilim, geyim, paltar, bəzək şeyləri, elə şeylər gətirib. Əslində, bu pulları yığmağımıza məqsəd odur ki, bu pul yazanın da zəhmətini bir göstərək ki, bu nə qədər qonaq gəlir toya, nə qədər pul yazırlar. Yaman böyük çamadan daha. Nə qədər yığmısınız? Hesablamamışıq. Siz bəyə nə olursunuz? Qonşusu. Siz etibar eləyiblər, ha, bunu, ba, bunu. Nə qayrasınız bunu? Allah yox, Allah qoysa bəyimizin böyüklərinə təhvil verəcək. Görüm, nə qədər yığmısınız? Maşallah, maşallah. Nə qədərdi burada? Uy! Hesablamamışam. Yox. Ən çox nə qədər atıblar? Var, 100 manat var, 50 manat var. 10 manat atan var. Bəzi qadınlar var. Elə biz də qadınıq. Allah canınızı sağ olun. Biz də yazdıraq, yazın, verilişimizin adını yazın. Ənənə boğçası 10 manat. Çamadanı da bağladınız ha, deyirəm. Həyəcanlanmayın. Mən həyəcanlanmadım, bunu bağlamışdım. Mən hiç bağlamamışdım. Ala. Xeyirli olsun. Çək, nə idi? Mağaz aparam bunu. Bu bizim idi. Bizimdir. Bırax gör. Bunu çəkəndir, bu bizimdir. Hə? Aparat sizindir, çamadanımız yer. Kimdədir onu? Mən deyirəm. Bırax görəm. Bırax.
Bu ciddi qəbul elədi. Ürəkdən operasiya olunub, tüküş gəlmir ona. Ciddi qəbul. Yo, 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 zarafat eləyirəm. Zarafat elədiniz? Zarafat ala. Ala apar. Get. Zarafat elədi. Müəllim, bəyimizin demək olar ki, ata əvəzi siz olmuşsunuz da ona. Dayısı, balaca dayısı. Dayısı, kiçik dayısı və bu toyun təşkilatçılığında da sizin də əməyiniz var. Xeyir dua verin. Mən dünən də demişəm, bu gün də deyirəm. Dünən harda dediniz? Qız evində. Hə, bu gün də oğlan evində. Bu gün də oğlan evində deyirəm, xoşbəxt olsunlar, bir yerdə qocalsınlar. Ağıllı, kəmallı, bir-birini başa düşənlərdən olsunlar. Amin. Oğullu qızda olsunlar. Məkə, sən də bir xeyir dua verin. Mən də deyirəm. Denən ki, pulu şadlıqlara xəşdəsin. Amin, pulu şadlıqlara xəşdəsin, ürəkləri istəyən kimi olsun, evladları bol olsun. Siz də sözlü adam oxşuyursunuz. Mənim oğlum əsgərdədir. Gün olsun, mənim oğluma da bu günlər qismət olsun. Artıq hava qaralıb. Nəzərinizə çatdırırıq ki, biz Qaxın Çüdüllü kəndindəyik və qonaqlar yeməklərini yeyiblər. İndi hər kəs çayı gözləyir ki, süfrəyə çay gəlsin. Və bizim verilişimizin baş sponsoru Azərçaydır. Azərçay bu toyun çay xidmətini öz üzərinə götürüb ki, bax bu çaylardan çaylar qəşən, pür rəngli dəmləyək, qonaqlarımıza verək, içsinlər, bəh-bəh desinlər. Bizim çayçı bacımız. Adaşımdır, can. Arzu tutun. Arzu tutun. Fəri, arzu tutun. Arzu tutun. Amma aramızda dayanmalıydınız. Yerinə yetməyəcək arzunuz. Yəni, yetəcək. Yetəcək. Nə tutmuşsunuz arzunuz? Nə tutdunuz? Can sağlığı. İnşallah. Hə, çay bugün... Əminəmanlıq olsun, sülh olsun, xoşbəxt olsunlar, oğullu qız da olsunlar. Amin. Adın mənasını bilirsən? Yox. Deyim. De. Leyla adı aylı gecə deməkdir. Gecə. Hə, bilmirdim. İndi bildiniz. Bildim. Bir dənə qəşəmizə çaydan bir içək belə, fırrəkli çay. Hansını açaq? Çay, çay, çay. Qazırlar soranda çay, çay, çay. Armudu istəkanda çay. Ürəyimiz yananda çay. Sən çay, çay, çay. Ətirli sən qalsan çay, çay, çay. Azərçay, doğma çay. Siz də bir dənə hərəniz birini götürün için. Qəzirlər sorağında çay, çay, çay. Qəşək, qonaqlardan qabaq özümüz içək bir dənə çayı. Nətərdir? Yaxşı. Yaxşı. Əla. Yaxşı, əla. İçin. Canlarınız, ürəyiniz sərinlənsin. Mən də belə bir qardaş kimi göz aydınlığı verirəm. Xoşbaxt olsunlar, oğlu qız olsunlar. Atamın, anamın və rəhmətli nənəmin adından göz aydınlığı verirəm. O gün olsun ki, balların xeyrişini belə iştirak edəm. Sizin də gələn ayaqlarınız var olsun. Bizi saydınız belə, qoymadınız gözümüzü yolda. Gəldiniz bizim mərzimi iştirak edəsiniz. Bundan da yaxşı mərzə iştirak edəm. Allah canınızı sağ eləsin. Hazır mıyız? Ağır sənir gəlsin, bir daha bərimizə gəlsə xoş məni gəlsin. Müzik
Belə tamaşaçılarımız, bu verilişimizdə, bu xeyir işimizdə burada yekunlaşdı. Mən sizdən ayrılıram. Növbəti şanlıqlarda görüşmək ümidilə. Hələlik. Şeyler, dora gözler, net ve can şeyler, niye yok değilsin?